Dəyərli dostlar, xoş gördük. Bu gün çox-çox təcili formada görünən bütün əşyaları ilə birlikdə 60 kvadrat evin ümumi qiyməti 34.500 manat. Bəli, 34.500 manat. Gəlin ilk başda evlə tanış olaq, bilək söhbət nədən gedir. Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda solda evin mətbəx sahəsidir. Dəyərli dostlar, görünən bütün əşyalar qalır. Uzun müddət 300 manata icarədə olub bu ev. Hal-hazırda satılır deyə icarəçi çıxıb. Burada dəhliz sahəsidir, başda evin qonaq otağıdır. Qiymət bir daha qeyd edirəm. 34.500 manat. Xırdalan şəhərində Avpark yaşayış kompleksinə yaxın Avparkın arxa istiqamətində yerləşir. 119 saylı avtobus dayanacağına 300-400 metr məsafədə, 596-ya isə 150-300 metr məsafədə. Burada isə evin yataq otağı. Gəlin həyəti ilə də tanış olaq, videonu yekunlaşdıraq. Qiymət 34.500 manat. Bugünkü gündə siz kommersiya məqsədi ilə mülk axtarırsınızsa, bundan ideal təklif yoxdur. Rahat şəkildə alıb aylıq 300 manata kirayə vermək mümkündür. Belə bir həyəti var xırda, paltar asmağa, oturmağa, durmağa az da olsa həyəti var. Qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə də qoşulub. Qiymət 34.500 manat. Xırdalan şəhər Avpark yaşayış kompleksinə yaxın məsafədə yerləşir. Qiymət 34.500 manat. Görünən bütün əşyalar qalır. Sağ olun, salamat qalın.